Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiye vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve alihi ve sahbe ecmain. Rabbi şirah li sadri ve yessir li emri ve ahlul ugdaten min lisani yefkahu gavli. Birincisi, aziz ve değerli kardeşlerim, ilk önce özüme, sonra sizin her birinizi ucu olan büyük olan Rabbimizden hak təqvasıyla qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allah'da ən çox qorxanınızdır. Allah Subhanahu ve Teala'dan qorxmaq, üzərimizdə olan əmirlərini yerinə yetirmək və nəyə ki bizlərə qadağan edibsə, nədən ki çəkimi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Və ilk öncə Rəbbimizə sonsuz sayda həmin sənalar olsun ki Allah Subhanahu ve Teala belə bir fürsət verir bizə, bu günə toplanırıq. Rəbbimizi xatırlayırıq, onu zikr edirik. Onun peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem'i xatırlayırıq. Bu nimətə görə Allah sonsuz sayda həmin sənalar olsun. Həqiqətən də qardaşlar, var, dövlət, pul, bunlar hamısı Allah Teala insanlar üçün imtihan, bir sınav edib. Ona görə də kim ki o varla, o dövlətlə qazanacaq, elə insan da olacaq ki, o zənginliklə, o var dövlətdən itirəcək. Ona görə də Allah Rasulü sallallahu aleyhi ve sellem buyurardı ki, həqiqi zənginlik dinarda, dirhəmdə deyil, yəni dollarda, varda, pulda deyil. Həqiqi zənginlik insanın nəfsinin, insanın qəlbinin zəngin olmasıdır. Bu həmişə Allah Rasulünün sahabələrə olan tövsiyəsidir. Ki onlar yani bilsinlər ki, zənginlik, güc, qüvvət, pulla və yaxud da güclə deyil, o imanlandır. O insanın nəfsinin, qəlbinin geniş olmasıdır, olması ilədir. Ona görə də Allah Subhanahu taala da Quran-ı Kərimdə buyurur ki, baxın, kimdir axirətdən vaz keçib dünya və onun bərbəzəyini istəyərsə, biz onun əməllərinin əvəzini, yəni kim Allah Taala'nın nemətlər hazırladığı, yəni möminlər üçün nemətlər qoyduğu o axirətdən, o cənnətdən vaz keçib bu dünyanı seçərsə, Allah Subhanahu taala buyurur ki, biz onun əməllərinin əvəzini elə bu dünyada da verəcəyik. Yəni bu dünyada sənə veriləcək o. Onların dünyadakı mükafatları əsla azaldılmaz. Yəni Allah Taala nə buyurur? Azaldılmayacaq. Çünki o insan bu dünyanı seçib, bu dünyanı Allah Taala verəcək ona, başından da aşacaq. Pul, mal, mülk, maşınlar, var dövlət, ev, vəzifə, hər şey gələcək ona. Allah Subhanahu taala buyurur ki, onların dünyadakı mükafatları əsla azaldılmaz. Bəylərin axirətdə ateşdən başqa heç bir şey olmayacaq. Məsələn, Allah Subhanahu taala vəd verib onlara ki, onların axirətdə ateşdən başqa bir payları olmayacaq. Onların dünyadakı gördüyü işlər puç olar və bütün əməlləri boşa çıxacaq. Onlar elə zənn edirlər ki, var, dövlət, pul, vəzifə, hər şey deməkdir. Amma Allah Subhanahu taala üçün Allahın qoyduğu qaydalarla, qanunlara görə o elə deyil. Onlar hamısı boşdur. Ən önəmlisi axirətdir. Həqiqətən də başqa bir ayədə Allah taala buyurur, həqiqətən insan sərvətə çox həris, təmahkar, kam hövsələ yaradılmışdır. Ona bir pislik üz verdikdə fəryad qoparar. Ona bir xeyir nəsib olduqda isə xəsis olar. Namaz qılanlar isə istisnadır. Allah taala namaz qılanları istisna edir. O kəslər ki, daim namaz qılarlar. O kəslər ki, onların mallarında müəyyən bir pay vardır. Kimlər üçün? Kasıblar üçün, zəkat sahibləri üçün, sədəqə verilən insanlar üçün. Ki Allah subhanahu taala onların, o varlıların, yəni namaz qılanların, ibadət əhlinin malından, mülkündən kasıblar üçün ayırd etmişdir. O kəslər ki, haqq hesab gününü təsdiq edərlər və Allah Taalanın əzabından qorxarlar. Bir günləri Allah Rasulü sallallahu aleyhi ve sellem Əbu Ubeydə Əl-Cərrah radiyallahu anhunu Bəhreynə mal, zəkat pullarının yığılması üçün göndərir. Və namazdan sonra səhabələr hamısı düzülürlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onların nə üçün düzüldüyünü bilir. Niyə görə o cürə düzüldüklərini bilir. Çünki onlar da eşitmişdilər ki, Əbu Ubeydə Bəhreynə malla gəlib, zəkat malı ilə.
Və Allah Rasulü onlara deyir ki, siz deyir o Əbu Ubeydənin Bəhreynlə gətirdiyi o mala görə düzülmüşsünüz belə. Onlar deyirlər ki, bəli ya Rasulullah. O mal gəlmişdi, o zəkatdan onlar istəyirdilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlara versin. Və Allah Rasulü sallallahu əleyhi və səlləm onlara çox gözəl sözlər deyir, hansı ki bu hər birimiz üçün. Allah Rasulü buyurur ki, vallahi mən sizin üçün deyir, fəqirlikdən qorxmuram, yəni kasıbçılıqdan qorxmuram. Baxın görün nə deyir Allah Rasulü. Əksinə sahabələr həmişə deyərdilər ki, biz kasıbçılıqla imtihan olunanda səbr edə bildik ona. Səbr edə bildik. Amma var dövlətdən imtihan olunanda ona səbr edə bilmədik. Yəni fərqi görürsünüz. Onda Allah Rasulü buyurur ki, mən sizin üçündür fəqirlikdən qorxmuram. Lakin mən qorxuram ki, Allah Subhanahu wa Taala sizdən əvvəlkilərə dünyanı açdığı kimi, yəni dünyanı verdiyi kimi sizə də dünyanı açar qarşınıza. Və sonra Allah Rasulü buyurur ki, dünya onları həlak etdiyi kimi sizdən əvvəlkiləri sizləri də həlak edər. Yəni ona görə qorxuram. Və bir günləri oturur sahabələrlə Peyğəmbər sallallahu əleyhi və səlləm və deyir ki, Allah Rasulü qeybdən xəbər verir. Deyir ki, Rum və Fars imperiyaları fəth olunandan sonra sizin halınız necə olacaq? Yəni, bunu elə-belə demir. Çünki onlar hamısı var dövlət sahibləri idilər. Bunlar isə bədəvi ərəblər idilər, görməmişlər elə şeyləri. Allah Rasulü onları hazırlaşdırır ki, yəni, bunlar olacaq, baş verəcək. Hətta orada oturan sahabələrdən bəzilər təəccüblənir ki, biz hara, Rum hara, Fars hara, biz ancaq onların adlarını eşitmişik. Elə bir burdan deyirəm ki, bütün Amerika İslamı qəbul olur, fəth olmaz. Dürüksən ki, dəli olmasan, kəmanı edarsan. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm də onlara bunu deyəndə onlar təəccüblənirlər ki, yarışsın, yəni Rum hara, Fars hara, amma vaxt gəlir, onlar hamısı fəth olunurlar. Ömərin xilafəti zamanı, Fars, Sasanilər darmadağın olunur hamısı. Və mal dövlətləri hamısı bölünür müsəlmanlar arasında. Və onlar deyir ki, sizin halınız necə olacaq, neyəcəksiniz onda? Və Əbu Ubeydə, Abdurrahman ibn Avf, bilirsiniz ki, ən zəngin sahabələrdən idi, Abdurrahman ibn Avf. Və hətta gəlir ki, rəvayətlərdə o qədər malı çox idi ki, yəni, belə deyir də, o bizdə söz var, deyir, pulunu deyir, balta kesmirdi. Sahabə həqiqətən tacir idi və sahabə idi, cənnətdə müjdələmiş sahabələrdən idi. Və o durur ayağa, deyir ki, ya Rasulallah, deyir ki, ya Rasulallah, deyir, Allah bizə nəyi əmr etmişsə, Allah bizə nəyi əmr etmişsə, eyni şeyi də edəcək, eyni ilə eyni şeyi də olacaq. Yəni, indi biz necə Allah və Rasulun əmrini yerinə yetiririk, onda da eyni ilə Allah və Rasulun əmrini yerinə yetirəcək və yaşayacaq o cür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, xeyr. Və 4 dənə kəlmə işlədir Allah Rasulu orada. Tətənəffəsu, deyir, bir-birinizlə rəqabət aparacaqsınız. Sonra deyir, bir-birinizə həsəd aparacaqsınız. Sonra arxa çevirəcəksiniz və sonra da deyir ki, bir-birinizə nifrət edəcəksiniz. Subhanallah, kəlmələrə baxın. Tətənəffəsu, tətəhəssədu, tətədəbbərun və həmçinin də bir-birinizə buğz edəcəksiniz, nifrət edəcəksiniz. Bu dörd kəlmə, Abdurrahman ibn Auf illər sonra deyir ki, biz Allah Rasulü sallallahu aleyhi ve sellemin zamanında imtihan edildik çətinliklə, kasıbçılıqla və səbir göstərdik ona. Lakin Allah Rasulundan sonra genişliklə, var dövlətlə imtihan edildik, ona səbir edə bilmədik. Hansısa bir qardaşa var gəlir, pul gəlir, mal dövlət gəlir, görürsən ki, obursu əvvəlki kimi ona baxa bilmir. Digər qardaş, yavaş başlayırsan etməyə, rəqabət aparırsan, sonra başlayırsan həsət aparmağa, sonra başlayırsan ona nə etməyə, arxa çevirməyə, sonra da nifrət etməyə başlayırsan. Ki onda niyə görə var, bəndə yoxdur. Onun görə də Peyğəmbər sallallahu əleyhi və səlləm həmişə Allah Rasulü buyurardı ki, mənim hər ümmətindir fitnəsi var, mənim ümmətimin fitnəsi maldır, mal dövlət.
mal dövlət mənim ümmətimin fitnəsidir. O puldur, var dövlət görürsən ki, nə qədər müsəlmanları bir-birinə düşmənədir. Hansı ki, bir-biri ilə necə sıx qardaş idilər, mehriban idilər, bir-biri ilə necə nifrət edirlər. Amısı o səbəb pulun, malın doğru düzgün şəkildə xərclənməməsi, sərf edilməməsi və s. kimi səbəblərdir, hansı ki, görürsən ki, o cür nə olur. Sonda bir-birinə nifrət, kin, küdrəti gətirib çıxardır. Baxın, görün, qardaşlar, Əbu Bakr radiyallahu anhu haqqında Peyğəmbər s.ə.v. nə buyurur? Əbu Bakr radiyallahu anhu Allah Rasulü s.ə.v.in Peyğəmbərliyi veriləndən sonra ilk İslamı qəbul edən kişidir. Yəni, kişilər içərisində ilk İslamı qəbul edəndir. Uşaqlar içərisində Həzrət Əli idi. Çünki Həzrət Əli uşaq idi onda. Yaşı kiçik idi. Lakin Əbu Bakr radiyallahu anhu Peyğəmbər s.ə.v.lə eyni yaşdadırlar demək olar və eyni yaşda da dünyalarını dəyişirlər. 63 yaş, 63 yaş. Aralarında 1-2 yaş fərq var. Və peyğəmbərlik verilməmişdən öncə də onlar dost idilər. Və peyğəmbərlik verilən günü Peyğəmbər sallallahu əleyhi və səlləmə Əbu Bakrə danışanda onu dərhal təsdiqlədi. Dərhal təsdiqlədi onu. Və Əbu Bakr radiyallahu anhu varlı idi. Pulu da var idi. Lakin o zənginliyi, o var dövlət ona bir zələl, xələl gətirə bildimi? Xeyr. Çünki o var dövlət, o zənginliyi ona əksinə nə etdi, dərəcəsinə qaldırdı. Çünki Allah Rasulü buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu dində, yəni İslam dinində Əbu Bakr radiyallahu anhu kimi iki şeydə mənə dəstək olan başqa birisi yoxdur. Biri qardaşlığı ilə, ikincisi nə idi? Malı ilə. Yəni, malı və qardaşlığı ilə Əbu Bakr kimi Peyğəmbər sallallahu aleyhi və səlləmə qardaşlıq edən, yəni ona dayaq olan ikinci bir adam yox idi. Çünki sahabələr varlarının, dövlətlərinin yarısını gətirib Allah yolunda verəndə bu hamısını gətirirdi. Soruşanda nə elədin? Deyirdi ki, mən Allah və Rasulunun sevgisini saxladım öz ailəm üçün. Yəni, gözünü qırpmadan verirdi. Və qardaşlıq da o idi ki, Allah Rasulunun arxasında dağ kimi dayanmışdı. Peyğəmbər sallallahu aleyhi ve sellem arxasını söykəyəcək bir insan idi. Müşriklər onu incidəndə, müşriklər onu yalanlayanda, müşriklər onu qollayanda kimi ilə çıxdı getdi? Əbu Bakr radiyallahu ilə. Bu mağarada gizləndilər, Peyğəmbər sallallahu aleyhi ve sellem ardınca düşdülər, onu öldürmək istədilər. Hamısı Əbu Bakr radiyallahu idi onun yanında. Və ona dayaq idi. Və malı ilə də, dövləti ilə də Allah rızası üçün, Allah yolunda Əbu Bakr radiyallahu anhu nə edirdi? Sərf edirdi. Ona görə də yəni, var dövlət insanı heç vaxt azdırmamalı. Yəni, Allahdan, onun peyğəmbərindən uzaqlaşdırmamalıdır. Əksinə, o varı dövləti insan əlində saxlamağı bacarmalıdır. Ona görə də İmam Əhməd rahimahullaha deyəndə ki, müsəlman varlı ola bilər, deyərdir ki, bəli, ola bilər. Nə ilə? O var dövləti deyir, əlində saxlayırsan. Yəni, qəlbinə buraxmışsa. Qəlbinə buraxdısa və sən var dövlət onu azdıracaq. Amma əlində saxlayırsansa, o sənə heç eləyəməyəcək. Sən istədiyin kimi onu xərcləyirsən, istədiyin kimi o var bu günləri həmdir, yoxdur, yenə də həmdirirsən. Amma insan qəlbinə buraxanda, itirəndə başlayır nə etməyə? Narahatçılıq çəkməyə. Halbuki düşünmürsən ki, dünənə kimi heç nə yox idi, ümidi bir Allah verir də sənə. Səbr elə, yenə də verəcək. Ona görə də o var dövlət insanı nə etməlidir? Azdırmamalıdır Allahdan, onun peyğəmbərindən. Doğru düzgün şəkildə sən onu sərf edirsən. Həmişə istəyəndə Allahdan xeyirli var dövlət istəmək Allahdan. Xeyirlisini. Ki Allah Subhanahu taala sənə verəndə onun xeyirlisini versin ki sən ondan mükafat və savab qazanasın. Allah Subhanahu taala dua edirəm ki Allah taala bizi eşidib faydından qullarını etsin. Kimin nə sualı varsa, yəni suallarınızı yönəldə bilərsiniz.